Filosof Fales. Beləsa bölünür ki, Fales bizim əradan əvvəl 624 və 546-cı illər arasında yaşamışdır. Bu güman qismən Herodotun belə bir müddiasına əsaslanır ki, Fales bizim əradan əvvəl 585-ci ildə günəşin tutulacağını qabaqdan söyləmişdir. Digər mənbələr Falesin Misirə səyahəti barədə məlumat verirlər. Bu isə O zaman Yunanlar üçün kifayət qədər qeyri-adi idi. Həmçinin belə bir məlumat da verilir ki, Falest piramidaların kölgəsi onların hündürlüyü ilə eyni olduğu halda kölgəni ölçmə yolu ilə piramidaların da hündürlüyünü müəyyənləşdirmək məsələsini həll etmişdi. Falestin günəşin tutulacağını qabaqçıdan söyləməsi haqqında hekayə ona işarə vurur ki, o astronomik biliklərə malik idi. Bu biliklər də yəqin ki, Babillistandan gəlmişdi. O, həmçinin riyaziyyatın Yunanlar tərəfindən inkişaf ettirilməsi sahəsi, yəni həndəsə barədə də müəyyən biliklərə sahib idi. Riyazi müddiaların universallığı Yunanlarda nəzəriyyə və nəzəri sınaq haqqında təsəvvürlərin formalaşmasına yardım etmişdi. Riyazi müddialar xüsusi hadisələr haqqında müddialara nisbətən müəyyən mənada daha həqiqi hesab edilir riyaziatın universal müddəaları elə buna görə də tənqidə məruz qoyulduqda belə bu qeyri-riyazi müddəalardan fərqli bir şəkildədir. Bütün bunlar argumentasiya metodlarının və aşkar duyğu üzərində qurulmayan düşüncə formalarının inkişafına zərurət kimişdir. Falesin özü heç də Yunan dünyasının mərkəzi olan Afinə şəhərində deyil, bir İoniyə koloniyası olan Millet şəhərində yaşamışdır. Fales Bir çoxlarının təsdiq etdikləri kimi, millietin siyasi həyatında iştirak etmişdir. O, naviqasiya avadanlıqlarının yaxşılaşdırılması üçün öz riyazi biliklərindən istifadə etmişdir. Əsərləri. Onun əsərləri barədə çox az şey söyləmək mümkündür. Onların hamısı bizə başqalarının sözləri vasitəsilə gəlib çatmışdır. Elə buna görə də onların şəxsi zamanı Biz digər müəlliflərin onun haqqında söylədiklərinə diqqət yetirməyə məcburuq. Aristotel öz metafizikasında deyir ki, Fales onun fəlsəfənin banisi idi ki, burada başlanğıc haqqında, hər bir şeyin nədən yarandığı və nəyə döndüyü barədə məsələlər qoyulur. Aristotel həmçinin deyir ki, Fales güman edirdi ki, belə bir başlanğıc sudur. Lakin dəqiq məlum deyildir ki, əgər Faləs həqiqətən bunu təsdiq edibsə, o nəyi nəzərdə tuturdu. Bu qeyd şərti nəzərə alaraq biz Faləs fəlsəfəsinin rekonstruktiv şərhini verməyə çalışaq. Beləliklə, deyirlər ki, Faləs təsdiq etmişdir ki, hər şey sudur və belə hesab edilir ki, fəlsəfə ilə bu müddəadan başlayır. Təcrübəsiz bir oxucu düşünə bilər ki, fəlsəfə bu üçün bundan daha uğursuz olan bir başlanğıc tapmaq çətindir. O Bu müddianın tam mənasızlıq olduğunu düşünərdi. Onda məsələn bu kitab və bu divar da borunun içərisində olduğu kimi sudur. Lakin gəlin falesə anlamağa səy edək. Hər bir şey sudur müddiasını ona hərfi mənada aid etmək aşkar bir alqısızlıqdır. Amma bu halda fales nəyi nəzərdə tuta bilərdi? Təsəvvür etmək olar ki, fales təxminən bu qəbilədən olan suallar qarşısında aciz qalmışdı ki, dəyişikliklər zamanı daimi qalan nədir? Ən və müxtəliflikdə vəhdətin mənbiynədədir. Güman etmək olar ki, Faləs ondan çıxış edirdi ki, dəyişikliklər mövcuddur və elə bir element də mövcuddur ki, bu dəyişikliklər zamanı daimi olaraq dəyişməz qalır. O, kainatın inşat blokudur. Oxşar daimi elementi adətən ilk başlanğıc, yəni çıxış materialı, ilkin material adlandırırlar. Bu elə bir ilkin materialdır ki, Dünya ondan qurulmuşdur. Fales başqaları kimi sudan yaranan və suda yox olan çoxlu şeyləri müşahidə etmişdi. Su buxara və buza çevrilir. Balıqlar suda doğulurlar və sonra burada da ölürlər. Bundan da daha çoxdursa, su həyatın özü üçün zəruridir. Bu və oxşar sadə müşahidələr Falesi belə bir nəticəyə gətirib çıxara bilərdi ki, su elə bir fundamental elementdir ki, dəyişikliklər və çevrilməz zamanı daimi qalır. Yuxarıda nəzərdən keçirilən məsələlər və müşahidələr belə bir gumanın məntiqi olduğunu təsdiq edir ki, Faləs suyun müasir dillə deyilsə, iki vəziyyəti ilə əməliyyat aparmışdır. Adi maye vəziyyətində olan su və transformasiyaya uğradılmış vəziyyətdə, yəni buz, buxar, balıqlar, torpaq, ağaclar və adi vəziyyətdə su hesab edilməyən bütün digər şəkillərdə olan su su qismən diferensiasiyaya uğramamış ilkin başlanğıc şəklində və qismən diferensiasiyaya uğramış obyektlər mövcuddur. Beləliklə, kainatın quruluşu və şeylərin dəyişmələri əbədi dövrən şəklində təsəvvür edilə bilər. Beləliklə, Falesin nəzərdən keçirilən müddəasının ehtimal olunan şərhinin məğzi qısaca olaraq belə bir düzdurla ifadə olunur. Bütün digər obyektlər sudan yaranır və suya çevrilirlər qeyd edək ki, digər şəkillər də əlbəttə ki mümkündür. Biz təsdiq etmirik ki, Fales əslində dəqiq ifadə olunmuş sualdan başlamış, sonradan arqumentlərin axtarışına girişmiş və daha sonra da cavaba gəlib yetişmişdir. Biz belə bir qərar verə bilmərik ki, onun üçün ilkin olan nə olmuşdur. Biz yalnız Fales fəlsəfəsinin mümkün daxili əlaqəsini rekonstruksiya etmək üçün səy edirik. Belə bir şərtdən çıxış edərək təsdiq etmək olar ki, Fales kainatın fundamental inşaat blokunun nədən ibarət olması barədə məsələ qoymuşdur. Substansiya, yəni ilkin başlanğıc təbiətdə dəyişməz elementdir və müxtəliflik də vahidlikdir. Substansiya problemi bu vaxtdan başlayaraq Yunan fəlsəfəsinin fundamental problemlərindən biri oldu. Dəyişkliyin hansı qaydada baş verməsi barədə suala Fales dolayı yolla cavab vermişdir. İlkin əsas, yəni su Bir vəziyyətdən başqasına çevrilir. Dəyişikliklər problemi də həmin hüquq fəlsəfəsinin fundamental problemlərindən birinə çevrildi. Yuxarıda nəzərdən keçirilən məsələlər və arqumentlər eyni zamanda həm fəlsəfi, həm də təbiəti elmi xarakter daşıyır. Fales beləliklə eyni zamanda həm təbiətşinas və həm də filosof kimi çıxış edir. Fales öz arqumentlərini təcrübədə əhəmiyyətli dərəcədə əsaslandırır və elə buna görə də onu həmçinin təbiəşünas adlandırmaq olar. Amma o, təbiət barədə bir bütöv olaraq məsələ qaldırdığı üçün həmçinin filosof da hesab edilə bilər. Qeyd edək ki, fəlsəfənin ödəbiəşünaslığın ayrılması Faləsin dövründə deyil, yalnız yeni dövrdə baş verir. Hətta Nyupton da 17-ci əsrin sonunda fizikanı natural fəlsəfə, filosofiya naturalis adlandırırdı. Amma Faləsə təbiəşünas və filosof hesab etməyimizdən aslı olmayaraq onun cavabı və arqumentləri arasında uyğunsuzluq göz qarşısındadır. Onun tərəfindən verilmiş cavab müəyyən mənada öz miqyasına görə arqumentləri geridə buraxır. Başqa cür desə, söylənilən arqumentləri irəli sürərək Faləs əsaslandığından daha çox şey təsdiq edir. Arqumentlər və mülahizələr arasındakı bu uyğunsuzluq ümumiyyətlə Yunan natrof filosofları üçün xarakteriktir ata yer n əvricli şərhtə dayansaq belə aşkar olur ki, Faləs tərəfindən yerinə yetirildiyi güman olunan düzgün müşahidələr belə bir mənalı olaraq onun verdiyi cavaba gətirib çıxarmamışdır. Buna baxmayaraq, onun təbiət fəlsəfəsinin əhəmiyyətini danmaq da mümkün deyil. Həqiqətən də, əgər hər bir şey müxtəlif formalarda ifadə olunmuşsudursa, baş verən bütün dəyişikliklər suyun tabe olduğu qanunları köməylə izah olunmalıdır. Su nə semantik bir şey deyil. O hiss olunan və bizə tanışdır. Biz onu görürük və hiss edirik və istifadə edirik. Su və onun necə dəyərlər davranışı bizim üçün tamamilə əliyətəndir. Burada biz müşahidə oluna bilən bir çox fenomenlərlə təmasda oluruq. Deyilənlərdən o məna alınır ki, təbiətdə hər bir şey, özü də mütləq mənada hər bir şey insan təfəkkürü vasitəsilə dərk oluna biləndir oxşar nəticə şübhəsiz ki inqilabi xarakter daşıyır su dəqiq dərk olunduğu kimi hər bir şey də dəqiq dərk olunur təbiət özünün dərinin fenomenlərinə qədər insan təfəkkürünə yatımlıdır bu fikir inkar formasında ifadə olunduqda isə vurğulayır ki heç nə mistik və ya dərk olunmaz deildir təbiətdə dərk olunmaz tanrılar və ya ruhlar üçün yer yoxdur məhz bu fikir təbiətin insan tərəfindən intellektual fəthinin başlanğıcı oldu Elə buna görə də biz Faləsə 1-ci filosof və ya ilk alim hesab edirik. Ondan başlayaraq təfəkkür də özünü təkmilləşdirməyə başladı. Mef çərçivəsində olan təfəkkürdən loqo çərçivəsində olan təfəkkür formalaşdı. Faləs təfəkkürü və həm mitoloji cəhətdən, həm də onun bilavasitə hissi təəssüratları bağlayan zəncirlərdən azad etdi. Beləliklə nəticə olaraq Falisin təlimi, ola bilsin ki, mifoloji təfəkkürdən tamamilə azad olunmamışdı. O, suyu bir canlı olaraq və ruha malik olan bir varlıq olaraq da nəzərdən keçirə bildi. Bizə məlum olduğu dərəcədə o, qüvvə və maddə arasındakı fərqi qoymamışdı. Təbiət onun üçün öz-özünü hərəkət edən, yəni yaşayan bir varlıq idi. O, ruhu və maddəni bir-birindən fərqləndirməmişdi. Falis üçün təbiət fizis anlayışı görünür ki, çox geniş idi və daha çox müasir varlıq anlayışına uyğun gəlirdi.